Moped və velosiped sürücülərinin səbəb olduğu yol qəzalarından danışacaq. Əsasən, moped və motosiklet sürücülərinin çoxu yol hərəkət qaydalarını heçə sayır. Bu da yollarda bədbəxt hadisələri qaçılmaz edir. Moped və motosikl sürücülərinin bir çoxu piyada səkiləri ilə hərəkət etməklə qaydaları heçə sayır. Növbəti dəfə işıqforun qırmızı işığından keçən moped sürücüsü yol nəqliyyat hadisəsinin baş verməsinə səbəb olub. Hadisə ötən gün günorta saatlarında Nərimanov rayonu Təbriz və İzzəddin Həsənoğlu küçələrinin kəsişməsində baş verib. Moped və motosikl sürücüləri isə əksini iddia edir. Onlar da avtomobil sürücülərindən şikayət edir. Qırmızı işıqda keçənlərin çoxsa heç voltda işləmir, kuryer işləmir deyə belə avtoxuliqanlıq eləyirlər. Onlara görə bizə də yəni söz gəlir. Biz də sürücülərdən şikayət edirik. Qəsdən adamın üstünə sürürlər. Onlar da bizim sürücü, yəni sürməyimizə mani olurlar. Çox yəni təhlükəli sürürlər. Deyirlər sağdan keçməyin. Biz məcburuq sağla gedək. Onlar yəni ki yolun ortasından gələndə sola qırırlar. Olu həm çox dəyib, yəni motosikletə dəyirlər, bizi yıxırlar. Kiçik məsafələr edirəm. Məsafə kiçik olduğu üçün kaskadan istifadə eləmirəm. Yəni hər kəs yol hərəkəti qaydalarına riayət eləsə, heç kimə kimə təhlükə yaratmaz. Sürətlə sürürük, o deyirdə, amma avtomobil sürücüləri də bizə təhlükə yaradırlar. Düz getdiyimiz yerdə sağa qatdalıyla, üstümüzə qatdalıyla, ya bizi sıxırlar. Yəni avtomobil sürücülərinin günahı var, motosiklet demirəm, motosiklet sürücülərinin bəzilərinin günahı var. Nəqliyyatın intellektual idarə etmə mərkəzi moped və motosikl sürücülərinə müraciət edərək bildirir ki, paytaxtın müxtəlif küçə və prospektlərində moped və motosikl sürücülərinin bir çoxu işıqforun qırmızı işığında keçir, əks istiqamətdə getməklə və piyada səkiləri ilə hərəkət etməklə qaydaları heçə sayırlar. Yol hərəkəti haqqında qanunun tələblərini kobud şəkildə pozan belə sürücülər səbəb olduqları yol nəqliyyat hadisəsinin qurbanı olmaqla yanaşı digər yol hərəkəti iştirakçılarının həyatı üçün də təhlükəli vəziyyət yaradırlar. Təhlillər göstərir ki, bu sürücülərin bəziləri mototəbilqədən istifadə etsə də, müəyyən hissəsi qoruyucu təbilqələrdən istifadə etmir. Şəfəq Abbas, Nadir Cəllov, Space Xəbər.